Salam, biologiya müəllimi Leyla İsmailova. Hər birimiz çörəyi müqəddəs nemət sayırıq. İnsanları çörəklə, heyvanlar aləminin çoxunu ot, dənlə təmin edən bitkilər bu sinifə aiddir. Bugünkü dərsimizin mövzusu birləpəllər sinifi, taxıllar, zambaqlar fəsiləsidir. Birləpəllər sinifinin ümumi xüsusiyyətləri nədən ibarətdir? Toxumlarının rüşeymində bir ləpə yarpağı və bitkidə saçaqlı kök sistemi olur. Sadə yarpaqları paralel və ya qövsvari damarlanır. Çiçəkləri adətən 2 və ya 3 üzvlü olur. Gövdələri əsasən buğmarası hüceyrələrinin bölünməsi hesabına böyüyür. Birləpəllər sinfinə taxıllar, zambaq və digər fəsilələr aiddir. Taxıllar fəsiləsi. Fəsilə 8000-ə qədər növü əhatə edir. Əksəriyyəti ot bitkiləridir. Kök sistemi saçaqlıdır. Gövdələri buğumludur. Bir çoxunda, məsələn, buğda, çovdar, pişik quyruğunda gövdənin içərisi boş olur. Belə gövdələrə küləş gövdələr deyilir. Lakin bəzi taxıllarda, məsələn, qarğıdalı və şəkər qamışında buğmarası toxuma ilə doludur. Gövdə şəkil dəyişməsi olaraq qamış, qarğıdalı, ayrı qotu, çayırda kökümsov gövdə, pişik quyruğunda isə soğanaqdır. Kökümsov gövdələrindən, yerüstü gövdənin dib hissəsindən çoxlu əlavə gövdələr əmələ gəlir. Bu, bitkinin kollanması adlanır. Taxılların gövdəsi hər buğmarasının dibində yerləşmiş hüceyrələrin bölünməsi nəticəsində uzununa böyüyür. Belə böyümə interkalyar böyümə adlanır. Taxılların yarpaqları uzun və nazikdir. Paralel damarlanmış yarpaqlar gövdə buğumunu əhatə edən qın əmələ gətirmişdir. Hər buğuma qın vasitəsilə ensiz, lent şəkilli, uzun yarpaq birləşir. Çiçəyinin quruluşu. Əksər taxıllarda çiçəklər 2 çiçək pulcuğu, 2 bitişik çiçək pərdəsi, 3 erkəkcik və 1-2 ağızcıqlı dişicikdən ibarətdir. Tozlanma çovdar, qarğıdalda olduğu kimi çarpaz və buğda, vələmir, darı, çəltikdə olduğu kimi öz-özünə gedir. Meyvəsi dən meyvədir. Çox olduqda taxıl adlandırırlar. Meyvə yanlığı toxum qabığı ilə birləşmişdir. Taxılların çiçəkləri əsasən iki cinsli, qarğıdalda olduğu kimi isə bir cinsli ola bilir. Onların kiçik, nəzərə çarpmayan çiçəkləri müxtəlif çiçək qruplarında toplanır. Mürəkkəb sümbül çiçək qrupuna buğda, arpa, çovdar, qıça çiçək qrupuna qarğıdalının dişi çiçəkləri, süpürgə çiçək qrupuna darı, vələmir, çəltik, qarğıdalının erkək çiçəklərini misal göstərə bilərik. Sümbül sümbülcüklərdən təşkil olunmuşdur. Müxtəlif taxıllarda hər sümbülcükdə olan çiçəklərin sayı müxtəlif olur. Buğdada 2-7 çiçək, çovdarda 3 çiçək, ikisi inkişaf etmiş, biri inkişaf etməmiş. Arpa, darı, pişik quyruğu və s. bitkilərdə 1 çiçək, vələmirdə 2-3 çiçək. Mədəni və yabanı nümayəndələri. Ən çox təsərrüfat əhəmiyyətli taxıllara buğda, çovdar, qarğıdalı, arpa, vələmir və çəltik aiddir. Bunlar qədim dövrlərdən becərilir. Dən meyvələri əsasən nişasta və zülalla zəngindir. Yabanı nümayəndələrinə ceyran otu, şiyaf, hind darısı, bambuq, çayır və ayrı qotunu misal göstərmək olar. Buğda mədəni bitki olub 7-ci minillikdən becərilir. Birillik ot bitkisidir. Öz-özünə tozlanır. Əmələ gələn dəni yoğun, qızılı sarı rənglidir. Buğda bitkisi səpindən sonra bir sıra inkişaf mərhələləri keçirir. Bunlar toxumun cücərməsi ilə başlanır.
cücərtilər kollanır və qışı keçirir. Kollanma cücərtilərin yerüstü hissəsində 3 yarpaq əmələ gəldikdən sonra başlanır. Yazda əlverişli rütubət və istilik olduqda bitkilər sürətlə böyüyür, boru əmələ gətirir. Həmin borulardan sümbüllər çıxır. Bu, buğdanın sümbüllənmə dövrü adlanır. Çiçək açır, tozlanma gedir. Tozlanma qurtardıqdan sonra dənin yetişmə dövrü başlanır. Bu dövr 3 mərhələdən ibarətdir. Dənin sütül yetişməsi, mum yetişməsi, tam yetişməsi. Qarğıdalı, bir illik ot bitkisi olub, vətəni Cənubi və Mərkəzi Amerikadır. Gövdəsinin içərisi yumşaq özəklə dolu olub, buğumludur. Bir evli, bir cinsli bitkidir. Dişi çiçəkləri qıça, erkək çiçəkləri isə süpürgə çiçək qrupunda toplanmışdır. Küləklə tozlanır. Dişiciyin sütuncuğu və ağızcığından ibarət saçağından böyrək xəstəliklərinin müalicəsində istifadə olunur. Zambaqlar fəsiləsi. Növ sayı 4000-ə çatır. Əksəriyyəti ot bitkiləridir. Gövdə şəkil dəyişmələri vardır. Məsələn, inci çiçəyində kökümsov gövdə, dağ laləsində soğanda isə soğanaq olur. Soğanaq və kökümsovlarında yeni zoğların inkişafı üçün ehtiyat qida maddəsi toplanır. Fəsillərin bir çox nümayəndələri səhra və ya yarım səhralarda yaşamağa uyğunlaşmışdır. Çiçəyinin quruluşu. Bəziləri lalədə olduğu kimi tək çiçəkli olsa da, digərlərində çiçəklər qrup halındadır. Məsələn, dağ laləsində tək, may inci çiçəyində çiçəklər sadə salxım, soğan və sarımsaqda isə sadə çətir çiçək qrupuna toplanmışdır. Çiçək yanlığında əlvan rəngli yarpaqçıqları və erkəkçikləri 6 ədəd olmaqla 2 cərgədə, 3-ü xaricdə və 3-ü daxildə düzülmüşdür. Çiçəyin mərkəzində 3 ağızcıqlı iri dişicik olur. Əksərən həşəratla tozlanır. Yarpaqlarında damarlanma paralel və qövsvaridir. Lakin qarğa gözü bitkisində müstəsna hal kimi damarlanma torvaridir. Əksər nümayəndələrində meyvələr qutucu, bəzilərində, məsələn, inci çiçəyində gilə meyvədir. Mədəni və yabanı nümayəndələri. Bir çox zambaqlar mədəni bitkilər kimi yetişdirilir. Bunlara soğan, sarımsaq aiddir. Bunlardan qida kimi istifadə edilir. Bəziləri, məsələn, dağ laləsi dekorativ bitki kimi becərilir. Zambaq kimilər arasında qarğa gözü, may inci çiçəyi kimi zəhərli nümayəndələrə də rast gəlinir. İnci çiçəyi aloyedən dərman kimi istifadə edilir. Beləliklə, bugünkü dərsimiz sona çatdı. Sağ olun, gələn dərslərimizdə görüşənədək.